Samir Bey, Fransa'da seçki qabağı bir mübarizə var və bilirik ki, bir çox ölkələr kimi elə Fransa'da Cənubi Qafqazda öz sözünü demək istəyir, möhkəmlənmək istəyir. Biz sizin də vurguladığınız kimi Emmanuel Macronun Azərbaycanla bağlı paylaşımını da gördük, müəyyən siyasətində yumşalmanın olduğunu da müşahidə elədik. Amma indiki mərhələdə belə halların baş verməsi, Xankəndiyə qanunsuz səfərlərin də reallaşması onu deməyə əsas verir ki, əslində Cənubi Qafqaza gətirməyə çalışır. Çalışırlar siyasətdə olan bu məqamları. Amma bizim üçün əsas məqamlardan biri ondan ibarətdir ki, axı orada Rusiya sülh məramları nəzarəti həyata keçirirlər. Biz davamlı şəkildə söylüyoruz ki, 10 noyabr bəyanatının müddəalarına əsasən Rusiya sülh məramları bu məsələyə indiki müddətdə ən azından müvəqqəti də olsa nəzarət edirlər. Bəs bu zaman biz həmin şəxslərin qarşısında hansı iddialarla çıxış eləyə bilərik? Yəni onların fəaliyyəti ilə bağlı hansı sözləri söyləmək olar indiki məqamda? Biz burada tədbir olaraq iki əsas məsələyə yönəlməliyik. Birincisi, kim ki, hansı şəxs ki, Azərbaycana icazə almadan Azərbaycan ərazisinə qanunsuz şəkildə səfər edibsə, onu arzu olunmaz şəxs elan edib və Azərbaycana girişinə qadağa qoymaq lazımdır. Bu birinci şərtdir, çünki belə olmadığı təqdirdə bu tip qanunsuz səfərlər mütəmadi xarakter alacaq və hesab edirəm ki, gələcək daha da çoxalacaqdır. Digər tərəfdən isə bu Rus dırnaqarası sülh məramlarının qarşısına qoyulan məqsəd var. Yəni ki, hansı ki, nizamnamə çərçivəsində imzalanmış müqavilənin tələblərinə əsasən onu həyata keçirməlidir. Əgər həyata keçirmirsə, birbaşa rəhbərliyə məlumat verilməlidir ki, atdığınız növbəti addımda artıq Azərbaycan da siz necə nizamnamənin şərtlərini pozub, özünüz bildiyiniz kimi qanunsuz səfərlərin təşkilinə şərait yaradırsa, biz də nizamnamədən kənara çıxaraq, yəni imzalanmış üçtərəfli bəyannamənin şərtindən kənara çıxaraq, həmin ərazidə sizin də üzərinizə nəzarətin gücləndirilməsi üçün ya türk hərbiçilərinin həmin əraziyə gətirilməsi tələb edəcəyik, yaxud da ki, Laçın dəhlizindən birbaşa nəzarəti öz əlimizə götürəcəyik. Əks təqdirdə biz bu ərazilərə tam şəkildə nəzarəti əlimizə saxlaya bilməyəcəyik. Çünki məlum məsələdir ki, artıq bu bir yox, iki yox, üç yox, bəlkə də 5, 6, 7, 10-cu dəfədir ki, Rus dırnaqarası sülh məramları öz bildikləri addımlar atırlar. Onunla da əslində mesaj verməyə çalışırlar Azərbaycana ki, özümüz bildiyimiz addım atırıq. Yəni, hətta elə bil ki, bir növ təhrik edirlər bizi ki, gətirin Laçın dəhlizində post qurum və həmin əraziləri nəzarət edin. Hesab edirəm ki, bununla bağlı ciddi məlumat verilməlidir. Və elə dünən yoxsa ağa günü səhv etmirəmsə, Vladimir Putin Rus dırnaqarası sülh məramlarına təşəkkür elədi Qarabağda vəziyyəti nəzarət saxlamaq üçün. İndi mənim üçün burada maraqlıdır. Əgər təşəkkür edirsə, hansı mənada təşəkkür edir? Yəni, Azərbaycan ərazisində qanunsuz şəkildə şəxslərin buraxılması ilə bağlıdırmı? Yoxsa həqiqətində nəzarət edirlər, onunla bağlıdırmı? Görünən odur ki, Rus dırnaqarası sülh məramları orada vəziyyətdə tam nəzarət edirlər, amma öz bildikləri kimi edirlər. Yəni, özlərinin öz siyasətini həyata keçirdirlər və ora qanunsuz şəkildə insanları buraxmaqla bir növ həm də Qarabağ ermənilərinə jest eləmək istəyir ki, baxın, siz istəyiniz biz buraxdıq həmin əraziyə başqalarını da. Sizin könlünüz xoş olsun deyə biz digər şəxslərin də Qarabağ ərazisindən keçməsinə icazə verir. Yəni, onların atdığı adımlardan bu ortaya çıxır. Və hesab edirəm ki, bununla bağlı komandanlığa...